Ermənistanda Laçın dəhlizinin açılması üçün çoxlu təkliflər olsa da, dünəndən etibarən onlardan biri xüsusi olaraq gündəmə gətirilir. Jamaz Info xəbər verir ki, həmin təklif Ermənistan ordusunun Laçın dəhlizindən çıxarılmasıdır. Erməni ictimai siyasi fəal Qagik Vardanyan və onun kimi düşünən çoxlu sayda erməni Xankəndi ilə İravan arasında nəqliyyat əlaqəsinin bərpası üçün ordunun gücündən istifadə etməyi israrla tələb edir. O bildirir ki, beynəlxalq təşkilatlar və dövlətlər bəyanat verməklə kifayətlənəcəklər. O buna misal olaraq BMT-nin Freedom House-un və digərlərin açıqlamalarını göstərib və qeyd edib ki, həmin açıqlamalardan heç birində dəhlizin kim tərəfindən açılmasının israrla tələbi qoyulmayıb. Əgər Qarabağda yaşayan ermənilərin məhvini istəmiriksə, onları təxliyə etməliyik. Bunun üçün Ermənistanda səfərbərlik elan edilməli, ordu hazır vəziyyətə gətirilməli və Laçın dəhlizinə yeridilməlidir. Qeyd olaraq, ermənilərin yenə qırğına getmək və yenə ölmək həvəsi baş qaldırıb. Elə zənn edirlər ki, Azərbaycan ordusu bölgədə armud topları və ya boş bekar oturub. Əgər Ermənistan ordusu Laçın dəhlizinə daxil olarsa, onların oradan sağ çıxmaq ehtimalları yoxdur. Çünki həmin dəhlizdəcə ordumuz onları məhv edəcək. Necə ki, Kəlbəcər dağlarında məhv edildilər. Qagik Vardanyan silah gücünə erməniləri Qarabağdan təxliyə etməkdənsə, bunu Azərbaycanla danışıq aparmaqla etməyin mümkünlüyünü də nəzərə almalıdır. Yəni, erməniləri Qarabağdan təxliyə etmək və ya onlara getmək lazımdırsa, silaha gərək yoxdur. Azərbaycan maşın da verir ki, erməniləri Qarabağdan daşısınlar və bir daha bu torpaqlara ayaq qoymamaq şərti ilə.